yapmam lazım. Sizden karşı edeyim. Ayaklarınızın altında ölüm. Ben bir zahmet gözü kadınım. Ben çöre tapıram yemeğe. Kanalımıza müraciət edən Füzuli rayonundan keçmiş məcburi köçkün Mətanət Dərgahova bildirir ki, onun yoldaşı Mirələm Dərgahovu iki polis əməkdaşı zorla aparıb. Əlavə edir ki, polis əməkdaşları bunun vilayət Eyvazovun göstərişi olduğunu qeyd ediblər. Vətəndaş isə yoldaşının nə terrorist, nə də narkotiklə məşğul olmadığını bildirir. Məsələni dəqiqləşdirmək üçün Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə zəng edərək yoldaşının axtarışda olmadığını öyrənib. Vətəndaş hazırda çətin durumda yaşadığını və övladı ilə birgə dəmir toplayıb satdığını qeyd edərək kanalımız vasitəsilə Daxili İşlər Naziri, Vilayət Eyvazov və aidiyyatı qurumlara müraciət edir. Məsələnin diqqətə alınmasını və onlara yardım edilməsini xahiş edir. Traflı vətəndaşın öz dilindən dinləyək. Mənim yoldaşımı iki dənə oğlan gəldi, qapımı döydüm. Ah, familiyaz nədir? Dərgah oğlan, Mətanət Qınyaz qızı. Özün də qızınla birgə dəmir yığıb satırsın. Özüm də bu əllərimlə dəmir yığıram, bu şəraitdə yaşayıram. İki dənə Füzuli polis, dedi ki Füzuli polisiyəm. Gəldi mənim yoldaşımı soruşturdu. Sumqayıtda gəldi. Sumqayıtda, buradakı evdə, bildiyim zavodun qarajında. Mənim yoldaşımı soruşdu. Mən dedim yoldaşım evdə yoxdur. Mənim yoldaşım da məndən ailə qurmamışdan qabaq bir kafe qadını olubdur. Bu kafe qadını bunların polislərin hamısına, Füzuli polislərinə pul veribdi ki, siz onu tapıb bura gətirməlisiniz. Onlar da bura gəldilər. Mən dedim ki, evdə yoxdur. Mən yoldaşıma zəng vurdum, dedim onlar oradan bura gəliblər. Yoldaşıma zəng vurdum, yoldaşımı gəldi. Yoldaşıma dedilər ki, Promoy Daxili İşlər Nazirliyinin əmridir ki, səni tutub aparıb içəri salmaq. Cənab Vilayət Eyvazovun əmridir ki, güya mənim yoldaşımı aparıb tutub içəri salmaq. Mənim yoldaşım terroristdir, mənim yoldaşım narkomandır. Mənim yoldaşım nədir ki, mənim yoldaşımı? Gələnlər tutub aparırlar nazirin adıyla. Mənim yoldaşımı buradan götdülər, dedilər ki, güya gedək notariusa. Güya mənim yoldaşım axtarışda zadda deyil mənim yoldaşım. 102-yə zəng vurdu. 102 dedi ki, sizin yoldaşınız axtarışda deyil. Yoldaşımın özü də 102-ni yığmışdı, öz sözlərini demişdi. Sonra mən yoldaşımla bərabər oturduq maşına, deməli 19B-984 nömrəli maşına. Onların maşınıydı, 19B-984 nömrəli maşına. Mən də getdik, Sumqayıtda Arakasta var, Arakastanın arxasına keçdik. Notariusu tapdıq, notariusa düşəndə, oradakı polisin biri, mən düşəndə bu qapını bağlayıb sürəndə, mənim qarnımdan təpiyi vurdu həmən polislər. Arxası qatda mən yıxıldım. Özüm də prans yolunmuşam. Çörək tapıram mən yeməyə. Niyəsə sizə polis şöbəsindən müraciət eləmişlər ki, çağırmışlar polisə. Xeyr. Heç bir dəvət gəlməyibdi. Heç bir məlumat polis şöbəsindən bizə gəlməyibdi. Nə telefonumuza, nə bura çağırsa, heç nə gəlməyibdi. Yəni, siz Füzulidə yaşamırsınız. Xeyr, Füzulidə yaşamırıq, Füzulidə yaşayırıq. Heç bir şey gəl. Anası gəl, Füzulidə yaşayırlar. Heç anası gələ heç bir məlumat verilməyibdi. Gediş-gəlişiniz yoxdur. Xeyr, heç bir gediş-gəlişimiz yoxdur. Ondan sonra mən durdum, belimin ağrısını tuta-tuta. Taksiya tutdum, bəli, uşağım da yanımda. Tezdenle 102'ni yığdım, 102'ye məlumat verdim. 102 dedi ki, sizin yoldaşınızı ərz almaq adıyla apardılar, bizə heylə məlumat verdilər. Onlar kimdilər, sizin yoldaşınızı tutdular, apardılar. İndi ay Daxili İşlər Nazirliyi, ay Azərbaycanın məmurları, belə zülüm olmaz. Anam, siz rahat formada deyin. Yəni, Füzuli polisi gəlib, heç bir cinayət törətməyib. Heç bir cinayət törətməyibdi. Kafe qadının sözü ilə düşüblər qabağa. Kafe qadını onlara pul verir çoxlu. Özüm də yoldaşım vərəm xəstəsidir. Ha, bilirəm. Ciyarından vərəm xəstəsidir. Neçə gündə arxası qatladı. Ayın 15-də skor yəcək vurmuşam, skor gəlibdir, yoxlayıbdır, nə vəziyyətlərə qalıbdır, dama dərman eləmişəm. Xanım, indi sizin müraciətinizin səbəbi nədir? İndi mənim müraciətimin səbəbi odur ki, mənim yoldaşımı bıraxın. Mən Füzuli məmurlarını, polislərinin əlindən bezmişəm. Füzuli polisləri maziyə vurur, məndən pul istəyirlər. İcraçı məndən pul istəyirlər. Yəni, konkret əsasın varmı?
Dəqiq var mı? Sənə istəyən olub mu? Bəli, Vəfa müəllim istəyibdi. Mənim yoldaşımı haqsız yerə bir il 6 ay tutdular, saldılar içəri, haqsız yerə. Mənə zəng vurdular, 5 ay yoldaşım. Yəni, mən belə başa düşdüm ki, sizin yoldaşınız bir qadınla oturub durub. Oturub durub. Ondan bir uşaq olub. Olubdur, bundan deyil. Amma deyil. Bundan deyil. Siz də tələb eləmişsiniz ki, DNT analizi verin. Mən də tələb eləmişəm, DNT analizi verin. Vermiyiblər. Amma deyirlər, uşağı aliment ödəməlisən. Amma uşağı aliment ödəməlisən, bəli. Bəs uşağın üzünü görmürsün? Xeyr, xeyr. Var, yoxdur həyatı. Xeyr, xeyr, xeyr. Xeyr, mənim yoldaşım o uşaqdan xəbəri yoxdur. Familiya verməyib, atalıq verməyib. Ondan sonra heç nə verməyibdir. Bu qadın, niyə bu polis, Füzuli polisləri təbizi bax bura yığıbdır. Keçən il 2016-da mənim yoldaşımı döydülər, öldürdülər əşya bazarının qabağında. Mən 102-yə yığdım, 102 sağ olsun. Nazirlik mənim yoldaşıma vəkil göndərdi. Yasamal aparıb salmışdılar. Yasamalda 6 ay müəllim var, Daxil İşlər Nazirliyindən vəkil göndərdilər. Mənim yoldaşımı oradan çıxartdılar. Nazirlikdən məlumat gəldi ki, altı bazara düşdüyünə görə sənin yoldaşın heç bir cinayət eləməyib. Birinci gün yoldaşım buraxılır. Buraxdılar? Bəli, 2017-ci 16-da mənim yoldaşımı buraxdılar. Nazirlik buraxdı? Bəli, nazirlik buraxdı. Aha. İndi təzdən mən gəliblər. Promoy nazirliyin adı ilə. Nazirin adı? Bəli, nazirin adı ilə. Daxil İşlər Naziri deyir. Vidayət Eyvazov şəxsi deyir əmridir ki, dərgah ömrələm tutulmalıdır. Ay, Vilayət Eyvazov, mənim yoldaşım hansı işi görür, mənim yoldaşım belə eləyirlər. Ay, Vilayət Eyvazov, sənin polislərin nə xəbərin yoxdur. Sənin polislərin məni döydü. Sənin polislərin məni döydü. Sənin polislərin məni öldürdü. Mən Daxil İşlər Naziri Cənab Vilayət Eyvazovun ədalətli bir şəxsiyyət olduğuna şübhəm yoxdur. Mən onu hər zaman görmüşəm, hər zaman da demişəm. Doğrudan da cənab nazir hər zaman vətəndaşların xidmətində olmasını bütün polislərə tapşırır və onlardan tələb edir və təbii ki, yanlış addım atan polislərin haqqında da təbii ki, ən sərt tədbirləri görür. Mən buna şübhəm yoxdur və dəfələrlə şahidi olmuşam. Yəni, məsələn belə başa düşdüm ki, bax, siz bu evdə yaşayırsınız, dəmir yığırsınız, telefon nömrəniz 050-709-7599, bu uşaq da sizindir. Bəli, bu uşaq da mənimdir. Aysa, mən belə başa düşdüm ki, Füzuli polisi gəlib sizə, notariusa sənəd almaq adı ilə. Bəli, sənəd almaq adı ilə. Aparıb, bir də nazirin adı ilə. Hə, Sumqayıtın polis şöbəsi aparıb, orada sizi düşürdüm, dediyinizə gəlib, sizə təqdim edin. Hal-hazırda yoldaşın sarda olur. İndi hal-hazırda yoldaşımı bilmirəm, götürüb aparım. Xəbərim yoxdur. Bir olub hal-hazırda. Bəli, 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 gün orta olubdur. Gün orta. Təxminən neçə saat qabaq olub? Bir saat bundan qabaq olubdur. İndi siz cənab nazirə müraciət edin ki, işinizin araşdırılması üçün aidiyyatı orqanlara tədbir... Cənab nazir, sizdən xaric eləyirəm. Ayaqlarınızın altında ölüm. Mən bir zəhvət göz qadınam. Mən çörək tapıram yeməyə. Uşaq yedəyimdə mən gedib dəmir yığıram. Mən bu dilə kərahətdə yaşayıram. Sənin başına dönüm, mənim yoldaşımın bıraxılmasına sən əncam verin. Mənim yoldaşımı bıraxdırın. Mənim yoldaşımın günahı yoxdur, xəstədir. Xəstədir mənim yoldaşım. Sizdən xahiş edirəm, mən yoldaşımın yolunu gözləyirəm. Mənim balam yoldaşımın yolunu gözləyirəm. Özdə burada yaşayış da yoxdur, Zəhmət Omuz hər tərəfi. Sən, bax, belə bir... Yerdə yaşayırlar, doğrudan da çox çətin bir yerdir. Baba, görsünüz, bax, zibilxanadır və onlar dəmir yığırlar. Bax, zəhmət olmasa, gəl ana, bir yana. Hətta mən bir dəfə Qaçqın.com-dan da bunların Füzuli rayonundan məcburi köçkün olmalarını nəzərə alıb, tez bir zamanda evlə təmin olunması üçün müraciət eləmişdim. Çox sağ olsun Qaçqın.com-umuz. Dərhal... Dəmir yığıram, yoldaşım mənim xəstəsidir. Yoldaşıma kömək eləyirəm. Haqsız yerə Füzuli məmurları bir dəmə yoldaşımı o əxlaqsız qadınla pul aldılar, bir il altı ay yatızdırdılar. Mən getdim dəmir yığdım, yoldaşımı oradan çıxart, dayandım arxasında. Yoldaşımın arxasında dayandım. Yoldaşımın mənim xəstəsiydi, sonra da saxlayamadılar, göndərdilər müalicə təcrübəxanasına ki, xəstədir bu adam. İndi də yoldaş vilayət.
sizden xahiş edirəm, mənə kömək edin. Mənim heçəcim yoxdur, mən yoldaşımla bana mən inanıram ki, cənab nazir sizə kömək eləyəcək. O, mən siz kimi vətəndaşların yanındadır. Biz bu videonu çəkməmişdən öncə Daxili İşlər Nazir Şöbə rəisi cənab Elşad müəllim müəllimə müraciət elədim, zəng elədim bir neçə dəfə. Telefonlarıma təəssüf ki, cavab vermədiyinə mən məcburiyyət qarşısında qalıb məhz bu qadının gözlərinin yaşlarına necə deyim, qarşısında aciz qalaraq məcbur olub bu videonu çəkdim. Əziz dəyərli dostlar, hər birinizdən videonu bəyənib, rey yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə məhz bu bacımızın problemini istimalləşmiş olar və təbii ki, çox mən adım qədər əminəm və inanıram və bir şəhid qardaş kimi, bir jurnalist kimi öz adımdan da cənab nazirə müraciət edirəm ki, baş verən bu narahatçılığın aradan qaldırması üçün aidiyyəti şəxslərə tapşırıq verir.